Qadın zorakılığına qarşı mübarizə günü. BMT Baş Məclisi 1999-cu ildə noyabrın 25-ni qadın zorakılığına qarşı beynəlxalq mübarizə günü elan edib. BMT hökumətlərə, beynəlxalq təşkilatlara, qeyri-hökumət təşkilatlarına həmin gün ictimaiyyətin diqqətini bu problemə yönəldən tədbirlər keçirməyə təklif edib. Baş katib Pan Gimun'un müraciətində deyilir. Qadın zorakılığı ailələrə izdirab, kədər gətirir. Bundan qoca da, uşaq da əziyyət çəkir və bu icmanı yoxsullaşmağa gətirib çıxarır. Zorakılıq qadınlara bütün potensialın imkanlarından istifadə etməyə imkan vermir. İqtisadi yüksəlişi məhdudlaşdırır, inkişafı pozur. Ağnet qadın zorakılığının bütün formalarına etirazın, analığın qorunmasının rəmzidir. Ondan həmçinin oxşar hadisələrdən istifadə edilir. Son illər onun mövcudluğu tədricən ölkələrin çoxunda tanınır. Lakin qadın zorakılığı qlobal pandemiya olmaqda davam edir. Qadınların təxminən 70%-i məişət zorakılığından əziyyət çəkir. BMT-nin məlumatına görə dünyada qadınların və qızlarının 35%-i ömrünün ən azı bir dəfə fiziki və ya cinsi zorakılığın bu və ya digər formasına məruz qalır. Qadınlar öz hüquqları uğrunda mübarizə aparmasalar, onları təhqir etməyə və alçatmağa çalışan hər kəsə cavab verməsələr, bu vəziyyət həmişə davam edəcək. Çox səbirli olmağın əsası hələ uşaqlıqdan qoyulur. Qadın ya elə ailədə böyüyür ki, orada zorakılıq adi hal olub, ya da uşaq vaxtı valideyn sevgisindən məhrub olub, ya da zülm altında böyüyüb, ona xoş sözlər deyən və hədiyyə verən olmayıb və nəticədə ondan özünü aşağı qiymətləndirmə keyfiyyəti formalaşıb.